بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، على سيدنا نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم انفعني ما علمتني وعلمني ما ينفعني وزدني علما. Birinci, əziz qardaşlarım, əziz müsəlmanlar, ilk öncə özümə, sonra sizin hər birinizə ucu böyük olan Rəbbimizdən haqq təqvası ilə qorxmağı nəsib edirəm. Həqiqətən də Allah Subhanahu ve Teala mübarək kitabında buyurur ki, sizin ən hörmətliniz Allahın dərgahında Allahdan ən çox qorxanınızdır. Və Allah Subhanahu Teala sonsuz sayda həmçinin Allah olsun ki, əziz qardaşlarım, Allah Teala yəni bizlərə bu günə toplanıb Rəbbimizi zikr etməyi və Peyğəmbər sallallahu əleyhi və səlləmə xatırlamağı nəsib edib. Və bu nemətə görə Allah Subhanahu taala sonsuz sayda həmsənalar olsun. Və dua edirəm ki, Allah Subhanahu taala bu cünə məclislərin sayını daha da artırsın və bu cünə toplanıb Rəbbimizi xatırlamağı və Peyğəmbər sallallahu əleyhi və səlləmə zikr etməyi bizlərə daima nəsib etsin. Bəli, elhamdülillah ötən dərs biz axirət barəsində danışdıq və inşallah bu günləri əziz qardaşlarım öldükdən sonra yəni insanın ölümündən sonra dirilişi inkar edənlərə Quran və sünnə ilə bəzi cavablar var, hansı ki Allah Subhanahu taala mübarək kitabında buyurur bu barədə. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsində. Çünki görürsən ki insanlar içərisində öldükdən sonra yəni dirilməyi, axirətə iman edənləri görürsən bəziləri illər olur ki içərisində inkar edirlər. Hətta görürsən ki deyir mən Allahı qəbul edirəm. Və yaxud da Peyğəmbərə inanıram. Və yaxud da Quran-ı Kərimə də deyirlər var ki, deyir, inanıram. Lakin axirətə gələndə deyir, yox. Mən axirəti qəbul edəmirəm. Və yaxud da öldükdən sonra dirilməyi mənim ağlıma sığmır. Necə ola bilər ki, insan öləndən sonra diriləcək. Və yaxud da bəziləri görürsən ki, tamamilə inkar edirlər. Elhamdülillah ki, çalışacaq ki, Allah Subhanahu taalanın izni ilə Quran-ı Kərimdə Allah taalanın buyurduğu ayətlərlə, həmçə Peyğəmbər sallallahu əleyhi və səlləmin hədisləri ilə bu barədə danışaq və bilin ki, öldükdən sonra, yəni dirilmək Quran və sünnə ilə həmçinin də müsəlmanların icması ilə qəbul edilən bir həqiqətdir. Və axirətə iman, yəni imanın dayaqları içərisində daxildir ki, hansı ki bu imanın dayaqlarına, yəni 6 dənə imanın dayaqları ki var, hər bir müsəlman, hər bir mömin iman gətirməlidir. Və imanın da tamamlanması üçün bu 6 əsasa iman gətirmək lazımdır. Və bunda da şübhə etmək olmaz. Və axirətə imanın içərisində də öldükdən sonra həşr olunmaq, yəni dirilmək vardır. Ki, hansı ki Allah Subhanahu taala hər bir insanı Adəmdən ta qiyamətə kimi yeryüzünə nə qədər insanlar gəlib getmişsə Allah taala dirildəcək. Və bu diriliş də haqq hesab üçün, sorğu-sual üçün olacaq. Haqq hesab və Allahın qarşısında etdiyimiz əməllərə görə, sorğu-suala görə olacaq. Ona görə də deyilir ki, uca Allah Subhanahu taala əməllərin qarşılığını vermək üçün ölümlərindən sonra insanları dirildəcəkdir. Və ona görə də kim ki zərrə qədər yaxşı əməl görmüşsə bu dünyada, Allah taala onun mükafatını verəcək. Və kim ki zərrə qədər pis bir iş görmüşsə, o pis əməlinin müqabilində mütləq cavabını alacaqdır. Ona görə də Allah Taala Zəlzələ surəsində buyurur ki, kim zərrə qədər yaxşı bir iş görmüşsə, onun xeyrini görəcəkdir. Kim zərrə qədər pis iş görmüşsə, onun mütləq zərərini görəcəkdir. Və həmçinə deyilir ki, peyğəmbərlərin göndərməyin nəticəsi də elə budur. Peyğəmbərlərin göndərilməsinin nəticəsi də budur ki, peyğəmbərlər insanları müjdələyən və Allah Taalanın əzabı ilə qorxudan gəlmişdir. Niyə görə? İnsanlar Allahın əmrlərini yerinə yetirsinlər. Kim ki Allahın əmrlərindən üz döndürəcək, inkar edirsə, buna görə qiyamət günü haqqısa və sorğusal vardır. Və necə ki Allah Taala buyurur ki, və Allah sizi, yəni atanız Adəmi torpaqdan yaratdı, sonra sizi yenə də ora qaytaracaqdır, Allah Taala buyurur. Və qiyamət günü dirilib oradan da çıxarılacaqsınız. Başqa bir ayətdə Allah Taala buyurur ki, sizi Adəmi də ondan torpaqdan yaratdıq, sizi ölümdən sonra ora qaytaracaq və qiyamət günü bir daha oradan dirilib çıxarılacaqsınız. Ona görə də Allah Subhanahu taala Adəm əleyhissalamı torpaqdan xəlq etmiş
və yeryüzündə olmuş Adəm əleyhissalam və insan da dünyasını dəyişəndə torpağa bastırılır. Və Allah Taala da qiyamət günü o torpaqdan da insanı nə edəcək? Dirildəcəkdir. Haqq hesab etmək üçün, sorğu-sual etmək üçün. Və bilirsiniz ki, öldükdən sonra dirilmək İsrafil əleyhissalam, hansı ki mələk Allah Taalanın ən böyük əzəmətli mələklərdən biridir. Hansı ki onun vəzifəsi sura üfürməkdir. Və ikinci dəfə, yəni birinci dəfə üfürdükdən sonra bütün yaradılış, bütün məxluqat dünyasını dəyişəcək, hər bir kəs öləcək. Və ikinci dəfə üfürdükdən sonra Allah Subhanahu Taala'nın izni ilə hər bir kəs torpaqdan həşr olunacaq. Hər bir kəs diriləcəkdir. Və necə ki rəvayətlərdə gəlib ki, Allah Subhanahu Taala insan dünyasını dəyişəndən sonra onun bədənində olan hər bir şey çürüyür, yox olur. Yalnız və yalnız bel sümüyündə balaca bir qığırdaq var ki, Allah Subhanahu Taala onu saxlayacaq və o heç bir halda yox olmur. Nə yanır, nə məhv olur, heç bir şey. O Allah Taala onu saxlayacaq və qiyamət günü necə ki gəlib ki rəvayətlərdə ki, Allah Taala göydən məni olaraq yağış yağdıracaq. Və o yağış nəticəsində də bütün insanlar yerlərindən nə edəcək? Cürəcəklər, torpaqdan çıxacaqlar hər bir kəs. Və sonra deyir ki, o zamandır insanlar aləmlərin huzurunda çılpaq, ayaqyalan, paltarsız və xitan, yəni sünnət olunmamış halda qalxacaqlar. Yəni Allah Subhanahu Taala o ət parçasını da öz yerində olaraq həşr edəcəkdir insanı. Və necə ki Allah Taala buyurur ki, göyü kitab səhifəsi kimi büküb qatlayacağımız günü, qiyamət günü yadınıza salın deyir. O gün insanları ilk dəfə yoxdan yaratdığımız kimi dirildibdir əvvəlki halına salarıq. Onlar deyəcəklər ki, biz sürüsümü çürüyüb ovxalanmış torpaq olduğumuz halda dirilib yeni məxluq mu olacaq deyirlər. Ya Muhammed, onlara de ki, istəyirsiniz daş olun, istəyirsiniz dəmir olun və ya ürəyinizdə özünüzü dağlar, göylər kimi böyük bir məxluq hesab edin. Allah Taala buyurur ki, yenə də diriləcəksinizdir. Nə olursansa ol, istəyirsən heç qəbirə gedmə, yanginə və öz cəsədinin tozunu dənizlərə olur. Və yaxud da dənizdə boğul, balıqlar və yaxud da hansı bir həşərat var sənin didsini, torpağa gedmə. Allah Subhanahu Taala qiyamət günü əmr edəcək ki, o zərrələri hamısını qaytarın. Dənizlərə, torpağa, yer üzünə. Və hamısını qaytaracaqlar. Və insan təzədən Allah Subhanahu Taala'nın qarşısında duracaq. Ona görə Allah Taala buyurur ki, istəyirsən daş ol, istəyirsən dəmir, ya Muhammed onlara dinən ki, Allah Taala sizi diriləcək. Onlar deyəcəklər ki, o halda bizi kim diriləcəkdir? Allah Subhanahu Taala deyir ki, ilk dəfə sizi yoxdan yaradan Allah Taala sizi diriləcəkdir. Və söylədiyimiz kimi, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, insanlardır qiyamət günü çılpaq, ayağı yalan, yəni sünnət edilməmiş halda həşr olunacaqlar. Və Ayşə radiyallahu anh deyir ki, ey Allahın Rəsulu, kişilər, qadınlar birlikdə çılpaq olaraq həşr edəcəklər və bir-birlərinə baxmayacaqlar. Və Rasulullah sallallahu əleyhi və səlləm buyurur ki, bu kimi şeylərə baxmaq belə həmin günü çox ağır olacaq. Çünki hər bir kəs artıq dirildiyi zaman, Rəbbinin qarşısında durduğu zaman və biləcək ki, artıq sorğu-suala gedir və onda yadına düşəcək ki, bəli, peyğəmbərlər düz deyirdilər. Qiyamət var, sorğu-sual var imiz. 5 günlük dünya deyildi. 5 günlük dünya deyildi. Necə ki, bəzi insanlar deyirlər ki, 5 günlük dünyadır. Kim gəlib cənnətdən, kim gəlib cəhənnəmdən, kim görüb oraları? Allaha and olsun ki, Peyğəmbərimiz Muhammed s.ə.v. görüb. Cənnəti də görüb. Cəhənnəmi də görüb. Allah subhanahu ta'ala da mübarək kitabında, Quran-ı kərimdə bu barədə bizə xəbər verib. Cənnət ayələtlərini və yaxud da cəhənnəm ayətlərini. Əzab çəkənlər barəsində. Allah ta'ala bu barədə xəbər verib. Və Peyğəmbərimiz Muhammed s.ə.v. də öz gözlərində şahid olub. Hətta namazda Allah Rasulü s.ə.v. irəli və geri getdiyini sahabələr görürlər. Və namazdan sonra soruşanı deyir ki, irəli getdim, sanki deyir, cənnəti Allah Taala mənə göstərirdi, deyir. İstədim ki, əlimi atım oranın meyvələrindən götürüm, deyir. Subhanallah, görün necə Peyğəmbər s.ə.v. gözünə görsənirdi o. Həmsin cəhənnəmin odunu gördüm, ona görə geri çəkilindir. Peyğəmbər s.ə.v.in o qəbirdə əzab görənlərə verilən əzab barəsində hansı iki mələk onu aparır, onlara hamısını göstərilir ona.
Onun görə Peyğəmbər s.ə.v. bu barədə bizlərə xəbər verib və bunlar həqiqətdir. Və möminlər də buna iman gətirirlər. Möminlər də buna iman gətirirlər. Və sonra Allah Taala buyurur ki, qiyaməti inkar edən insan mən öldükdən sonra qəbrimdən çıxardılıb diriləcəkmi? Deyə soruşardır. Məgər insan ilk öncə onu heç nədən yoxdan yaratdığımızı xatırlamır mı? Yəni, insan xatırlamır ki, Allah Subhanahu Taala səni nədən xəlq edib? Hər bir insan oturub düşünsə ki, Allah Taala onu nədən yaradıb? Allaha and olsun ki, o insan həmin anda Allahın qarşısına səcdəyə gedər. Hər birimiz bilirik ki, Allah Taala Adəm əleyhissalamı torpaqdan xəlq edib. Bəs bizləri, səni, məni, ey insan, Allah Taala nədən xəlq edib? Mənidən. O məni ki, sən mikroskopun altında güzdən görsənirdin. Çömçə quyruğu olur, o qurbağanın bağları. Ona oxşuyurdun. Milyonlardan biri, milyonlardan, milyardlardan birisən. O mikroskopun altında gücdən görsənirdin. Allah subhanahu taala sənə boy, buxun, göz, qaş, hər şey verib böyüdüb. İndi deyirsən ki, məni Allah taala necə dirildəcək? Sürsümü olanda çürüyüb torbağa gedəcəm, hələ Allah taala məni dirildəcək. Allahu akbar. Məxluqatı əvvəlcə yoxdan var edən, sonra da qiyamət günü yenidən dirildəcək. Məgər göyləri, onlar göyləri və yeri yaratmış və onları yaratmaqdan yorulmamış Allahın ölüləri də diriltməyə qadir olduğunu görüb anlamazlar mı? Kafirlər cəhənnəm oduna göstəriləcəkləri gün onlardan soruşacaqlar. Məgər bu doğru deyilmi? Onlar deyəcəklər ki, bəli, Rəbbimizə and olsun ki, doğrudur, deyə cavab verəcəklər. Allah Taala buyuracaq ki, elə isə dünyada küfür etdiyinizə görə dadın əzabı. O gün hər bir kəs öz barmağını dişləyəcək ki, Allah Subhanahu Taala bizləri diriltdi. Deməli, peyğəmbərlər doğru söyləyirdilər. Dəvətçilər doğru söyləyirdilər. Bizləri Allahın ayətlərini oxuyanlar, Peyğəmbər s.ə.v-in buyurduqlarını çatdıranlar doğru deyirdilər bizlərə. Onun görə də bu günləri görürsən ki, miskinlər, ateistlər kitab bıraxırlar. Tanrı böyük deyil. Hə? Allahu akbar. İndiyə kimi yer üzündə elə bir insan yoxdur ki, Allahın isimlərindən hər hansı bir özünü ad kimi götürməsin. Rəhim, Rauf, İlah, İlahə, hətta var belə adlar. Amma indiyə kimi heç kəs cürət edib özünə Allah adını götürə bilməyir. Bu miskinlər, bədbəxtlər Allah qoymadılar kitabın adını. Yazdılar Tanrı böyük deyil. Görürsün, Allah subhanahu taala necə onları unutdurub onu. Tanrı da fars sözüdür. Və yaxud da pərvərdigara Tanrı, pərvərdi, bunlar hansı fars sözləridir. Subhanallah. Yəni, Allah subhanahu taala onları zəlil edib. Onlar elə bilirlər ki, nəyəsə böyük bir iş görürlər. Bunun da Allahın dinini söndürmək istəyirlər. Bəzi qardaşlar da əliyağa düşüb ki, görəsən onlara qarşı neydi? Allah subhanahu taala onları zəlil edəcəkdir. İndiyə kimi o qədər eləncə insanlar, özü də kimlər? Cəmiyyətdə nə deyirlər? Cinsi azlıqlar? Elə deyirlər də, hə? Allahu akbar. Kim nədən danışır? Hələ o insan özünün insan kimi formalaşmasına hələ bizə nə qədər var? İnsan olmasına. Allahu akbar. Belə şeyləri gözü qardaşlar yazıb, bunlara cavab verməyə rəddiyə. Allahu akbar. O rəddiyə verəsə o qədər insanlar var. Onlar nəyinə rəddiyə verəcəksən? Ona görə də əlhamdülillah ki, Allah subhanahu taala qiyamət günü sorğu-sual, haqq-hesab, hamısı buna görədir ki, insanların bu cür əməllərinə görə Allah subhanahu taala haqq-hesab edəcək. Sən ilin inkar edirdin. Bir deyəcək, özünə baxdın, səni nədən xərq etmişəm, necə yaratmışam. İndiyə kimi yeryüzündə nə qədər ağıllı insanlar, professorlar, nə bilim, doktorantlar, doktoranlar, çalışırlar ki, nəyəsə bir şey eləsinlər özlərindən, nəyəsə bir insan xəlq etsinlər. Mümkün olmayıb eləməyə. Heç bir buna qadir olan Allah subhanahu taala görün insan necə gözəl biçimdə, gözəl surətdə xəlq edir. Ən gözəl biçimdədir biz xəlq etdiyi Adəmi, insanı. Vallahi ki, 5 dənə əlimiz var, barmağımız var əlimizdə. Təsəvvür edin ki, necə gözəldir. Amma buradan 6-cı olsaydı deyəcək ki, raxitdir o insan. 2 dənə gözümüz vardı, hamısı yerindədir. 3-cü olsaydı deyəcək təpə gözdür bu. 3 gözü var. Və yaxud 2 dənə burun olsa, görəcə iyi bəcər görsənəcə. 3 dənə qulaq olsa. Amma Allah Taala səni elə yaradıb ki, 2 dənə öz yerində, 2 dənə göz, burun 1 dənə, ağız 1 dənə.
Mümkün deyil ki, deyəsən ki, yox, gərək bir dənə barmağım olardı və yaxud da 4 dənə əlim olardı. Allahu akbar, Allah Allah ilə gözəl yaradıb ki, mümkün deyil. Ona görə də, əlhamdülillah ki, yəni bunları görüb, bunları damma, bunları inkar etmək, bu insan ən nankor, ən belə bədbəxt insandır insan. Və inşallah, burada bəzi dəlillər var hansı ki, Allah subhanahu ta'ala Quran-ı Kərimdə öldükdən sonra dirilməyi inkar edənlərə qarşıdır. Və birinci, Allah subhanahu ta'ala Quran ayətləridir ki, Allah ta'ala qiyamət günü insanları diriləcək. Bu, umumi ayətlərdir. Necə ki, Allah ta'ala buyurur ki, kafirlər, onlar öldükdən sonra əsla dirilməyəcəklərini iddia edirlər. Ya Peyğəmbərim, de ki, bəli, Rəbbinə and olsun ki, siz mütləq diriləcəksiniz. Sonra da dünyada etdiyiniz əməllər sizə bir-bir xəbər veriləcəkdir. Bu, Allah üçün daha asandır. Başqa bir ayətdə Allah Taala buyurur ki, ya Peyğəmbərim, səndən o bizi qorxduğunuz əzab və ya qiyamət günü doğrudurmu? Deyə xəbər alacaqlar. Onlara belə cavab ver. Rəbbinə and olsun ki, doğrudur. Siz ondan canınızı qurtara bilməyəcəksiniz. Soruşurlar ki, öldükdən sonra diriliş var, diriləcək, qiyamət günü Rəbbimizin qarşısında duracaq. Bəli, Allaha and olsun ki, diriləcəksən. Yanıb yox olsan da, külə də dönsən, Allah subhanahu ta'ala səni diriləcək qiyamət günü. İkincisi, Allah ta'ala bizlərə ilk yaradılışı xatırlamağı tövsiyə edir bizlərə. Necə ki, Allah ta'ala buyurur ki, məqəl insan onun nütfədən yaratdığımızı görmədir ki, birdən-birə Rəbbinə açıq düşmən kəsilərək öz yaradılışını unudub, deyir. Çürümüş sümükləri kim dirildə bilər, deyə bizə hələ də misal da çəkir. Subhanallah. De ki, onları ilk dəfə yoxdan yaradan diriləcəkdir. O, hər bir məxluqu gözəl tanıyandır. Yəni, bu cür nə misallar, yəni, bu cür nə dəlillə, bu cür nə belə deyək də, çağırışla gələnlər çox olub tarixdə. Ona görə Allah Taala xəbər verir ki, belə insanlar çıxacaq. Və Allah Subhanahu Taala buyurur ki, ilk olaraq yaratdığımız kimi yenidən diriləcək. Məqəl insan elə güman edir ki, o başlı-başına buraxılacaq. Heç bu dünyada sən başlı-başına buraxılmamısan. Öz istədiyi verə bilərsən, mümkün deyil. Hər bir dövlətin qayda-qanunu var. Qulağını öptü, qulağı buracaqlar. Onun kürədə elə düşünürsən ki, bu boyda kainat, yeryüzü elə istədiyi verib yeryüzündə gezəcəksən, heç buna görə sorğu-sual olmayacaqsan. Məqəl elə insan elə güman edir ki, başlı-başına buraxılacaq. Məqəl o, atasının belindən, ana bətindən tökülən bir qətrə nütfə deyildimi? Sonra laxtalanmış qan oldu və Allah onu yaratdığı surət verdi. Sonra da ondan bir kişi, bir qadın olmaqla iki cüt yaratdı. Elə isə o Allah ölüləri diriltməyə qadir deyilmi, deyir. Elə isə insan nələn yaradılışına deyir, bir baxsın, deyir. O axıb deyir, tökülən bir sudan, nütfədən yaradılmışdır. O su kişilərin deyir, bel sümüyündən, qadınların isə kök sümüyündən çıxardır. Allahu Akbar. Həqiqətən də Allah insanı yenidən diriltməyə deyir, qadirdir. Üçüncü, qurumuş torpağı canlandırdığı kimi Allah subhanahu ta'ala ölən insanları da dirildəcəkdir. Ya Muhammed, sən Allahın rəhmətinin əsər əlamətinə bax ki, torpağı öldükdən sonra necə Allah ta'ala dirildirir. Doğrudan da ölüləri dirildəndir. Allah hər bir şeyə qadirdir. Başqa bir ayətdə Allah ta'ala buyurur ki, onun qüdrət nişanələrindən biri də budur ki, sən yer üzünü qupquru görürsən, deyir. Biz onu yağış yağdıran kimi hərəkətə gəlib qabarardır. Onu dirildən şübhəsiz ki, ölüləri də dirildəcəkdir. Allah hər bir şeyə qadir. Allah subhanahu ta'ala ağıllı insanlar çox bu misallara çəkir. O cür ateistlərə bunun adiyyəti yoxdur, onlar ağılları yoxdur. Nə qədər özlərini ağıllı zənn etsələrdir. Əkin sahəsində, əkin işi ilə məşğul olan insanlar bunu daha yaxşı bilirlər. Onlar gözləyirlər, nəyə gözləyirlər? Yağışı. Deyirlər ki, yağış yağca, Allah Taala yağdırsa, bəli, məhsul bol olacaq. Suvarmaqla deyil, nə qədər sən suvar. Və yaxud da qupquru sahədir. Heç kəs düşünməz ki, oradan ağac çıxar, amma Allah subhanahu ta'ala o torpağı elə dirildir ki, elə canlandırır ki. Allahu Akbar. Baxın, görün Allah Taala nə buyurur. Ey insan, deyir, sən yer üzünü qupquru görərsən, deyir. Biz ona yağmur endirdiyimiz zaman o hərəsə gəlib qabarardır. Hər növ gözəldir bar gətirə.
Bu ona görədir ki, Allah haqdır. Ölüləri dirildi və o hər şey qadirdir. Ölü bir ərazinin yağışla canlanaraq üzərində bitkilərin yaşarması yoxdan yaradan Allahın qiyamətdən sonra ölüləri dirildəcəyinə dəlildir, qəziz qardaşlarım. Peyğəmbər s.ə.v. belə buyurdu. Allah and olsun ki, istər başqası tərəfindən öldürülüb, yerə yıxılmış olsun, istər dəfn edilmiş bir ölü olsun, yer üzərində qəbri açılıb yarılmayacaq heç kimsə yoxdur, deyir. Hər bir kəsin qəbri açılacaq və o qəbrindən çıxacaq, deyir. Və sahabələrdən biri dedi ki, ey Allahın Rəsulu, çürümüş və yaxud da yırtıcı heyvanlar tərəfindən parçalandığımız halda belə yerə diriləcək Allah tala bizləri. Və Peyğəmbər s.ə.v. buyurur ki, mən sənə deyir, bunun bənzərini Allahın nimətləri arasında deyir, saya bilərəm, deyir. Sən deyir, yer üzünü çürümüş və deyir ki, qupquru görürsən, deyir. Və sonradan Allah tala o yer üzünə yağış indirərək həmin o torpağı deyir, canlandırır. Və qiyamət günü Allah tala bu cürünə insanları diriləcəkdir. Dördüncü, Allah subhanahu ta'ala Quran-ı Kerimdə göyləri və yerin necə yaratdığını misal çəkirdir. Subhanallah. Doğrudan da göylərin və yerin yaradılışı insanların yaradılışından daha böyük bir şeydir. Lakin insanların çoxudur bunu bilməz. Məgər onlar göyləri və yeri yaratmış və onları yaratmaqdan yorulmamış Allahın ölüləri də diriltməyə qadir olduğunu görüb anlamırlar. Göylərin və yerin böyüklüyünə rəğmən onları yaradan, onlara görə çox kiçik olan insanı əlbəttə təkrar yaratmağa Allah subhanahu taala qadirdir. Baxın səmaya, indiyə kimi yer üzündə olan ən ağıllı insanlar yalnız və yalnız birinci qatı öyrəniblər səmanın. 7 səma qatı varsa, onun ancaq birinci qatını öyrəniblər. Heç birinci qatdan o tərəfə keçə bilməyiblər heç kəs. Nə varsa, dünya alimlərinin bildiyi ancaq o birinci qata aiddir. İnsan səmaya bir dənə gecə oturursan, baxırsan, doymursan baxmağına. Ulduzlardan, aydan, subhanallah, necə əzəmətlidir. Allah tala bunu ağıllı insanlar üçün misal çəkir ki, subhanallah, mən onları xəlq etməyim, insanı yaratmağımdan daha çətindir. Göylərin və yerin yaradılışı. Amma insan onu düşünmür, subhanallah. Allah tala qoydu, məxluqlar yaradı, günəşi yaradı. Hansı ki, o günəş bütün yer üzü, yer kürəsi bütünlüklə o günəşin istisi ilə qızınır. Allahu Əkbər. İnsan isə Allah talaya dəlil gətirir, söz deyir. Mən deyir, necə diriləcəm, deyir qiyamət günü. Allahu Akbar. O ayın işığı ilə insanlar, gəmilər, gecələr yol gedir. Subhanallah. Həmçinin 5-ci, Allahın insanları diriltdikdən sonra bəzilərinə cəza, bəzilərinə deyir, mükafat verəcəkdir. Yoxsa biz iman gətirib yaxşı işlər görənləri yer üzündə fitnə fəsad törədənlərlə eyni tutacaqmı? Allah tala buyur. Yer üzünün qanunlarında belə bir şey yoxdur. Ki, yer üzündə fitnə fəsad törədənlə adil olan insan eyni tutulsun. Mütləqdir ki, ədalətsizliyə edən insan mütləq cəzasına çatır. Yalancı, xain, zalim insan mütləq cəzasına çatır. Adil insan isə, doğru insan isə həmişə yüksəlir. Çətinlikdə olsa da belə. Həmçin Allah subhanahu taalanın da qayda qanunları belədir. Sən yer üzündə istədiyin fitnə fəsadı törəcəksən və elə biləcəksən ki, dirilmək yoxdur, buna görə sorğusal yoxdur. Əsla. Sonra Allah tala buyurur ki, yaxud Allahdan qorxub pis əməllərdən çəkilənləri günahkarlara tay tutacaq. Subhanallah. Sən Allahın əmrlərini yerinə yetirirsən, qadağan etdiyi şeylərdən çəkinirsən, sən elə düşünürsən ki, səni Allah subhanahu taala günahkarlarla eyni tutacaq. Həddi aşanlarla eyni tutacaq. Başqa bir ayətdə Allah tala buyurur ki, qiyamət mütləq gələcəkdir. Hər kəs etdiyi əməlin əvəzini, mükafatını yaxud cəzasını alacaq. Mən onu insanlardan gizli saxlayıram. Və hər şeyi hikmətlə yaradan Allah insanları başıboş buraxmamış, onları boşuna yaratmamışdır. Əmir və qadağalarını Allah subhanahu taala, yəni heç bir səbəb olmadan indirməmişdir. Və bütün əmirlər, bütün qadağalar yalnız insanların xeyri üçündür. Altıncı, Allah subhanahu taala Quran-ı Kərimdə insanları əbəs yerə yaratmadığını buyurur. Necə ki, Allah taala buyurur ki,
yoxsa sizi əbəs yerə yaratdığımızı və qiyamət günü huzurumuza qaytarılmayacağınızı mı güman edirsiniz? Əbu Hurayra radiyallahu anh deyir ki, Allah Rasulü sallallahu əleyhi və səlləm belə buyurdu. Qudsi hədisdə, Adəm oğlu deyir, məni yalanladı deyir. Lakin o belə etmək haqqına sahib deyildir. Onun deyir, məni yalanlaması, məni ilk yoxdan yaratdığı kimi təkrar məni yaratmayacağı deməsidir. Yəni, dirildə bilməyəcəksi deməsidir. Halbuki, təkrar yaratmaq mənim üçün onu ilk yaratmaqdan daha çətin deyildir. 7-ci, Allah subhanahu teala Qur'an-ı Kerimdə əvvəlki ümmətləri necə dirildiyini Allah teala misal çəkir bizlərə. Allah subhanahu teala Qur'an-ı Kerimdə bir çox insanları öldürdüyünü, sonradan dirildiyini Allah subhanahu teala misal çəkir. Necə ki, İbrahim əleyhissalam o quşu diriltməyi Allah teala'dan istəyir. Və Allah subhanahu teala nə deyir? O quşu deyir, bir neçə hissəyə bölür. Və hərəsini bir dağın ətəyinə qoyur. Və sonra deyir, çağır. Həmçinin başqa bir ayətdə necə ki, Allah teala buyurur ki, və yadınıza salın ki, siz, ya Musa, Allahı aşkar surətdə görməyincə heç vaxt sənə inanmayacaq dediyiniz zaman gözünüz görə-görə sizi ildırım vurmuşdu. Bəlkə şükür edəsiniz deyə biz sizi sonra yenidən diriltdik. Allahu Akbar. Musa aleyhissalamın qövmü onlar Musaya dedilər ki, biz Allah Teala'nı görməyəndə sənə iman gətirməyəcək. Halbuki o qədər Musa aleyhissalam onlara möcüzələr göstərmişdi. Allah subhanahu teala onları öldürür və sonradan dirildir. Çoxdur bu cürə misallar Quran-ı Kerimdə. Və yaxud da o mağara sahibləri, hansı ki Allah Teala onları nə qədər 300 ilə yaxın səhv etməmsə, Allah subhanahu teala onları yatızdırır eləncənə. Və onlar artıq ayıldıqdan sonra hər bir şeyin dəyişmiş olduğunu görürlər. Lakin gecə yatanda, yatdıqları zaman Allah teala onları o tərəf bu tərəfə göndərirdi ki, bədənləri, cəsədləri çürüməsin. Bu belədir, insan bir üstə, yəni bir yanı üstə, hətta niyə görə xəstə insanı həkimlər daima gəlirlər, tez-tez yerini dəyişirlər. Niyə görə? Çünki insan bir yanı üstə uzandıqda o yer yara edir. Çox uzandıqda. Onun üçün Allah subhanahu teala onları döndərirdi o tərəf bu tərəfə. Amma Allah subhanahu teala'nın qüdrətidir. Allah subhanahu teala bunların hamısını qiyamət günü insanları həşr edəcək və yaxud da o insan hansı ki öləndən sonra deyir məni öz övladlarına deyir ki məni yandırın və külümü də deyir soğurun deyir dənizə. Niyə görə edir bunu? Deyir ki Allah teala məni diriltməsin. Lakin qiyamət günü Allah teala o dənizə deyir ki o zərrələri qaytar hamısın. Nə götürmüsə hamısını qaytar. Və Allah subhanahu teala onu diriləcək. Ondan soruşacaq, niyə görə belə etdin? O səbəbini deyəcək ki, bəli, mən sənin qorxundan, yəni sənin qarşısında dayanmaq qorxusuna görə belə etmişdim. Ona görə də bu misallar Quran və sünnə ilə sabitdir, hansı ki Allah subhanahu teala bunları zikr edir bizə. Və onlar hamısı dəlildir və sübutdur ki, insan bu dünyada başıboş buraxılmayıb. Əbəs yeri yerilmirsən. Və etdiyin hər bir addıma görə, attığın hər bir addıma, hər bir etdiyin əməllərə görə mütləq qiyamət günü sorğusal var, haqqı hesab var. Və sonra başqa bir ayətdə, necə ki, daha buyurulur ki, öldükdən sonra dirilişi inkar edənlərə, bu inkar olunmaz dəlillər açıqlandıqdan sonra yenə inkarları üzərində israr edərlərsə, artıq deyir, Allah subhanahu teala ayətlərinə qarşı bilə-bilə çıxmış olacaq. Həmsə insandır. Deyir ki, mən Allaha inanıram və yaxud da Peyğəmbərə inanıram və yaxud da Qurana inanıram, amma ahirətə inanmıram, deyilməyə. Allahu Akbar. Yəni, necə ola bilər? Sən Allaha inanırsan, Peyğəmbərə inanırsan, Qurana inanırsan, amma ahirətə inanmırız. Hansı ki, o Allah subhanahu teala ki, hansı ki o Peyğəmbəri göndərib, o Qurana kərimi nazil edib, o kitabda sənə ahirət haqqında xəbər verilib. Öldüyüdən sonra dirilmək haqqında xəbər verib. Sorğusal haqqında, məhşər haqqında xəbər verilib. Necə ola bilər ki, insan bunu inkar etsin? Ona görə bu qədər dəlillərdən sonra bu şeyləri inkar edən həqiqətən də o insanın halı çox pisdir. Necə ki, Allah Teala buyurur, o gün vay halına yalan sayanların o kəslər ki, haqq hesab gününü yalan sayarlar. Bunu isə ancaq həddini aşan, günaha batan yalan sayar. Ayələrimiz ona oxunduğu zaman əvvəlkilərin uydurub düzəltdikləri əfsanədir deyərlər. Xeyr, belə deyilir. Əslində onların qəlblərini qazandıqları günahlar bağlamışdır, deyir. Xeyr, o gün onlar Rəbbinin mərhəmətindən məhrum olacaqlar.
sonra cəhənnəmə varid olacaqlar. Sonra da onlara bu sizin dünyada yalan saydığınız cəhənnəmdir deyiləcəkdir. İndi də dadın əzabını. Necə ki, inkar edib deyirdiniz ki, 5 günlük dünyadır. Kim gəlib oradan? Artıq insan görəndən sonra artıq barmaqlarını gəmirəcək. Gəmirəcək ki, bu dünyada Allahın əmrlərinə sarılmadı, qadağalarından çəkinmədi. Bu əziz qardaşlarım, öldükdən sonra dirilməyi inkar edənlərə qarşı olan bəzi Quran-ı Kərimdən ayətlər, həmçinin Peyğəmbər sünnəsindən dəlillər idi. Allah subhanahu wa ta'ala